Xaçmazda 60 yaşlı kafe sahibi Adil Quliyev bıçaqlanıb. Xaçmaz rayon mərkəzi xəstəxanasına yerləşdirilən yaralıya başın ənsə nahiyəsinin və boyun nahiyəsinin kəsilmiş, deşilmiş yarası diaqnozu qoyulub. Qeyd edək ki, Adil Quliyevin hansı şəraitdə və kim tərəfindən bıçaqlanması hələlik məlum deyil. Gecənin digər bir hadisəsi isə Xaçmaz şəhəri Sabir küçəsi 60 ünvanında yaşayan 22 yaşlı Novruz Ələkbərovun bıçaqlanması olub. Xəstənin yaxınları isə bıçaqlanma faktının olmadığını bildiriblər. Hazırda Xaçmaz rayon polis şöbəsində hər iki faktla bağlı araşdırma aparılır. Oğuzda iki avtomobilin toqquşması nəticəsində 5 nəfər xəsarət alıb. Oğuz şəhər sakini 1934-cü il təvəllüdlü Kərimov Ziyəddin Hümmətoğlunun idarə etdiyi avtomobillə Oğuz rayonu Calud kənd sakini 1972-ci il təvəllüdlü Ələskərov Nemət Məhəmmədoğlunun idarə etdiyi avtomobil toqquşub. Qəza nəticəsində sürücü Ziyəddin Kərimov, həyat yoldaşı Güzar Kərimova və onların gəlini, digər avtomobildə isə sürücü Nemət Ələskərov və onun sərnişini Mürsalov Vüqar Məmmədoğlu aldıqları müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya yerləşdiriliblər. Bakıda isə Nəsimi rayonu Rəşid Behbudov və Füzuli küçələrinin kəsişməsində Krusler və Qaz 31-10 markalı avtomaşınlar toqquşub. Nəticədə xəsarət alan Kruslerin sürücüsü xəstəxanaya aparılıb. Hadisə şahidlərinin sözlərinə görə qəza Krusler sürücüsünün işıqforun tələbinə riayət etməməsi səbəbindən baş verib. Həmçinin qəza vaxtı sürücünün avtomobili sərxoş vəziyyətdə idarə etdiyi də məlum olub. Paytaxtın Babək prospektində də yol nəqliyyat hadisəsi baş verib. Hüseynov Elçin Adiloğlunun idarə etdiyi London taksisi yol kənarındakı maniyaya çırpılıb. Buna səbəb avtomobilin təkərinin partlamasından sonra sürücünün idarə etməni itirməsi olub. Baş prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin rəis müavini Əli Nağıyevin olduğu avtomobil Türkiyə səfirliyi qarşısında yol qəzasına düşüb. Qəza nəticəsində Əli Nağıyev müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Nəsimi rayon polis idarəsindən hadisəni təsdiqləsələr də bu barədə əlavə açıqlama verilməyib. Qeyd edək ki, Əli Nağıyevin qəzaya düşdüyü maşın onun xidməti avtomobili olub. Avtomobili isə sürücü idarə edib. Və son olaraq Nərmanov rayonunda mənzildə meyit tapılıb. Qapının dəfələrlə döyülməsinə və telefon zənglərinə reaksiya verməyən 1939-cu il təvəllüdlü Sibileva Zinayda İbrahimovna bağlı qapı arxasında köməksiz vəziyyətdə qalıb. Aparılmış ilkin müayinə nəticəsində Sibileva Zinayda'nın vəfat etdiyi müəyyən olunub. Könül Rasimqızı, Vizyon TV.